Ermənistanda xidmət dövrü zamanı yol verdikləri qanunsuz əməllərə görə bəzi generallar vəzifələrdən kənarlaşdırılır. Onların arasında həbs olunanlar da var. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin sabiq müavini Tran Xaçatryan məhkəmədə ona qarşı irəli sürülən ittihamlara etiraz edib. Məni mühakimə etmək Paşinyan hakimiyyətinin Ermənistan ordusuna, generallara, zabitlərə qarşı növbəti təxribatıdır. Bunu ölkənin milli qəhrəmanlarının alçaldılması kimi qiymətləndirirəm. Bu hakimiyyət ordunu elə bir acınacaqlı vəziyyətə gətirib çıxarıb ki, artıq peşəkar zabitlər xidmətlərini yarımçıq saxlayaraq Ermənistanı tərk edirlər. Tran Xaçatryan 2021-ci ilin fevralın 23-də ölkədə hərbi çevrilişə cəhd zamanı Paşinyanın istifasını tələb edənlərdən biri olub. Həmin hadisələrdən bir ay sonra vəzifəsindən kənarlaşdırılıb. O, 44 günlük müharibə zamanı əməliyyatlara rəhbərlik etməyə səy göstərsə də, son anda əsir düşməmək üçün döyüş meydanından qaçaraq canını qutarıb. Bu arada Ermənistan tarixinə qanlı terror kimi düşən 1 mart hadisələrindən 16 il ötür. Ancaq hələ də günahkarlar məsuliyyətə cəlb edilməyib. Əsas təşkilatçılar sabiq prezidentlər Robert Koçaryan və Serj Sarkisyan hesab olunur. Həmin qanlı hadisədə ölənlərin və yaralananların ailə üzvləri, yaxınları İrəvanda Respublika Prokurorluğunun binası qarşısına toplaşaraq aksiya keçiriblər. Cinayətkarların məsuliyyətə cəlbini tələb ediblər. Aydın Araz dəyərli Şahnun Qasımova, NTQ Fərəcova, ASTV Xəbər.